Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizlərə əladan da əla bir mənzil çəkib təqdim edirəm. Çəkişə başladıq qonaq otağından. Belə bir gözəl qonaq otağıdır. Ümumi sahəsi 74 kvadrat metrdir. 2 otaqdır, 3 otağı düzəldilib. Yerləşmə yeri Xırdalan şəhərində Ağpark yaşayış kompleksində 4 mərtəbəli VIP binalarda. Bura bizim qonaq otağımızdır. Evimizin giriş qapısıdır. Bax, bu şkaf qalacaq burada. Qapıdan girəndə hamamla ayaq yolsudur. Qaz, su, işıq daimidir. Bax, burada balaca bir otaqdır. Yəni veşlər çoxdur, çox veş yığıblar bura. Burada bir otaq. Mənzilimiz kombi sistemindən qızdırılır. Daş binalardır. Bu da ki ikinci yataq otağıdır. Belə bir ikinci yataq otağı. Yer əladır. Bax, burada eyvanıdır. Burada eyvan. Bu da ki evimizin bax, belə bir gözəl mətbəxi. Mətbəx mebeli təbii ki qalacaq. Burada gördüyünüz kimi pəncərə ştorkasıdır. Yəni elektronikalar çıxacaq. Bu divan stol, stul. Yəni razılaşma yoxdur. Razılaşma olsa bəzi əşyalar qalacaq. Bir daha xatırladım, Xırdalan şəhərində Ağpark yaşayış kompleksində VIP binalarda. 4 mərtəbəli binanın birinci mərtəbəsi qupqurudur. Nəmdən əsər əlamət yoxdur. Quru ərazidir. Qiymət 97.500 manatdır. Kim alsa Allah xeyir versin.